Doğuşdan sonra olan qanama sadəcə olaraq süd vəzi və yumurtalıq xərçənginə tutulma riskləri. Pasientlər izləyicilər tərəfindən ən çox verilən və el arasında yayğın olan bir mövzunu müzakirə edirik bugün. Hamilə qalmaq və doğuş qadının sağlamlığı üçün xeyirlidirmi, qadını gözəlləşdirirmi, ömrünü uzadırmı və s. kimi məsələlər. Dəyərli xanımlar, hamiləlik və yaxud da doğuş etmək sizin hər hansı bir ginekoloji xəstəliyinizi, probleminizi müalicə etmir. Bu, yanlış bir fikirdir. El arasında yayılan bu fikirlər ki, hansı ki hamiləlik qadını cavanlaşdırır, doğuş edən qadının bədəni təmizlənir, ömrü uzanır, gözəlləşir və s. Bunlar hamısı əslində yanlış fikirlərdir. Doğuş bədəni təmizləmir, doğuş qanı təmizləmir. Bu tamamilə yanlışdır. Doğuşdan sonra olan qanama sadəcə olaraq uşaqlığın içində olan qalınlaşmış endometrial toxumanın və doğumdan sonraki müəyyən ifrazatların çıxmasıdır. Bunun qan təmizlənməsi ilə heç bir əlaqəsi yoxdur. Eynən də hamiləlik və yaxud da doğuş prosesi qadına xüsusi bir gözəlləşdirici, sağlamlaşdırıcı da təsir göstərmir. Sadəcə bir fakt var ki, hamiləlik və doğum edən qadınlar, həmçinin uşağına süd verən qadınlar bir il boyunca, onların süd vəzi və yumurtalıq xərçənginə tutulma riskləri digər qadınlara nisbətən azdır. Yəni, heç vaxt hamiləlik keçirməyən və yaxud da hamiləlik sayı az olan qadınlar, süd verməyən qadınlar, süd vəzi xərçəngi və yumurtalıq xərçənginə tutulma riskinə görə bir qədər daha yüksək risk qrupundadırlar. Bundan başqa hamiləliyin, doğumun xüsusi bir sağlamlaşdırıcı, gözəlləşdirici, ömür uzadıcı və yaxud da hər hansı bir orqanizmi təmizləyici bir təsiri yoxdur.